Salam əziz izləyicilərimiz, hər birinizə xoş gəldik. Mən Fiziki Tədris Mərkəzinin kimya müəlliməsi Lalə Əliyeva. Biz bugün sizinlə kimyanın test toplusundan olan kimyanın ilk anlayışları, maddələr, xassələri, təsnifatı, qarışıqlar və onların ayrılması mövzusunun testlərinin izahına baxırıq. Bizim bu videomuz həm abituriyentlər, həm müəllimlərin işə qəbulunu hazırlaşanlar və həmçində sertifikat imtihanına hazırlaşanlar üçün nəzərdə tutulmuşdur. Videomuzu bəyənib kanalımıza abunə ola bilərsiniz və həmçinin digər insanların da faydalanması üçün bizim videomuzu onlarla da paylaşa bilərsiniz. Keçək dərsimizə. Biz növbəti dərsimizdə sizinlə maddələr nədir, xassələri nədir, təsnifatı, qarışıqlar nədir və onların ayrılması üsulları ilə sizinlə birlikdə tanış olmuşduq. İndi isə çox rahat bir şəkildə biz suallarımızın cavabına baxırıq, tapşırıqlarımızı çox rahat şəkildə həll edirik. Gəlin baxaq. Birinci sual. Distillə ilə ayırma üsulu maddənin hansı xassəsinin müxtəlifinə əsaslanır? Biz demişdik ki, distillə ilə ayrılma nə idi? Eyni cinsli, yəni homogen qarışıqlarımızın ayrılması üsulu idi. Nə tip ayrılma idi? Misal üçün, etil spirti ilə su. Necə ayırarıq onu? Təbii ki, qaynama temperaturu ilə ayırarıq. Yəni, qaynama temperaturunun müxtəlifliyinə əsaslanır. Sual 2. Durultma ilə ayırma üsulu maddənin hansı xassəsinin müxtəlifinə əsaslanır? Təbii ki, durultma ilə ayrılma sıxlığının, hətta iki növ ayrılması var idi. Üçüncü sual. Xromatografi ilə ayırma üsulu maddənin hansı xassəsinin müxtəlifinə əsaslanır? Xromatografi ilə ayrılma heterogen qarışıqlarımızın, yəni müxtəlif cinsli qarışıqlarımızın ayrılması üsullarıdır. Xromatografiya absorpsiya və yaxud da ki desabsorpsiya qabiliyyətinə görə belə deyim, müxtəlifliyinə əsaslanır da. Ona görə doğru cavab variantımız A variantıdır. Baxırıq dördüncü sualımıza. Hansı kimyəvi işarə bəsit maddəni göstərir? Baxın, brom, hidrogen, xlor, azot və neon. Sizcə hansı olar? Neondur burada düzgün cavabımız. Niyə? Baxın, çünki hansı kimyəvi işarədən söhbət gedirsə bu zaman, brom necə yazılır? Baxın, brom bu cür yazılır. Brom 2. Daha sonra hidrogen bu şəkildə yazılır. Xlor bu şəkildə yazılır, azot bu şəkildə yazılır, lakin neon elə olduğu kimi yazılır və həmçinin də bir şey əlavə edim ki, neon nədir? Bizim uçucu qazımızdır, neon. Daha sonra hansı kimyəvi işarə bəsit maddəni göstərir dediyində, 5-ci sualımıza mən yenə baxıram. Flor, baxın, hətta burada göstərim mən sizə, flor 2, xlor 2, argon elə olduğu kimidir, düzgün cavabımız argondur. Yod 2, azot 2 şəklində göstərilir. Ona görə də bizim düzgün cavab variantımız argondur. Həmçinin argonda uçucu qazdır. Və baxırıq 6-cı sualımıza. Bəsit maddələri göstərin. Baxın, hidrogen və oksigen bizim bəsit maddəmizdir. Doğru cavab variantımız A variantıdır. B variantı niyə götürmədi? Çünki su bəsit maddə deyil. Oksigen bəsit maddədir, amma xlorid turşusu bəsit maddə deyil. Suyumuz və xlorid turşumuz heç biri bəsit maddə deyil. Azot bəsit maddə olsa da xlorid turşusu bəsit maddə deyil. Ona görə doğru cavab variantımız A variantıdır. Sual 7. Mürəkkəb maddəni göstərin. Amoniak mürəkkəb maddədir. Azotumuz bəsit maddədir. Nitrat turşumuz mürəkkəb maddədir, amma kükürdümüz bəsit maddədir. Ona görə də 1 və 3 bizim doğru cavab variantımızdır. Sual 8. Bəsit maddələri göstərin. Bizim dəmirimiz bəsit maddədir. Suyumuz mürəkkəb maddədir. Bir dəqiqə, nə idi? Bizim ferium S mürəkkəb maddədir. Kükürd isə bəsit maddədir. Ona görə də 1 və 4 bizim doğru cavab variantımızdır. 9-cu və 10-cu sualları ümid edirəm ki, siz özünüz yaza biləcəksiniz. Yenə də gəlin deyək, nəcib qaz nədir? Neon, nəcib qaz, argon. Hansı element iki atomlu bəsit maddə əmələ gətirir? Bu tip sualların, baxın, bir yazılış forması var. Hansı element iki atomlu bəsit maddə əmələ gətirir? Baxın, azot, elə əslində doğru cavab variantımız azotdur. Eyni iki şəklində yazılır. Karbon, bu şəkildə yazılır. Silisium, dəmir və helium, bu şəkildə yazılır. Bunlardan hansı iki atomlu bəsit maddə əmələ gətirdi deməli, azot. Ona görə doğru cavab variantımız A variantıdır. Sual 12. Hansı element iki atomlu bəsit maddə əmələ gətirmir? Bu sualı saxlayıram sizə. Bəyək
Mən həll etdiyim üsulundan etsəniz, biləcəksiniz ki, hansı element qatomu basit maddə əmələ gətirmir. Və hətta mən artıq siz bilirsiniz bəlkə də burada hansını. Deməli, baxırıq sual 13-ə. Metalı göstərin. Yod deyil, oksigen deyil, flor deyil, hidrogen deyil, lakin ferium, dəmir, metaldır. Qeyri metalı göstərin. Elə burada mən gördüm ki, oksigen qeyri metaldır. Bunların da tərkibində qeyri metal yalnız oksigendir. Baxırıq 15-ci sualımıza. 15-ci sual bizim elə məhz öncəki videomuzda sizinlə hansı ki qarışıqların ayrılması üsullarını öyrəndik və indi isə artıq öyrəndiyimizi tətbiq edə biləcəyimiz suallardan biridir. Deyir ki, dəmirlə kükürddən ibarət qarışıqdan dəmiri necə ayırmaq olar? Əgər, baxın, bu bizdə bilirik ki, müxtəlif cinsli heterogen qarışıqdır və mən əgər hətta qarışığın tərkibində dəmir varsa, ilk öncə mən bunu nəyin, belə deyim, köməyi ilə ayırmalıyam? Magnetin köməyi ilə ayırmalıyam. Sual 16. Şəkərlə su qarışığından şəkəri necə ayırmaq olur? Homogendir, biri bərkdir, biri mayedir, təbii ki, buxarlandırma ilə və hətta kristallaşdırma ilə da ola bilər. Sual 17. Hansı halda hidrogen bəsit maddə kimi deyil, kimyəvi element kimi göstərilmişdir? Bəsit halda hidrogen deyirsə, gəlin bir-bir variantlarımızı təhlil edək. Hidrogen ən yüngül qazdır. Sadəcə hidrogenin özündən söhbət gedir. Artıq burada hidrogen bəsit maddə gedir. Çünki heç bir şeyin tərkibində deyil. Hidrogen suyun tərkibinə daxildir. Bəli, o zaman əgər hidrogen suyun tərkibinə daxildirsə, artıq burada kimyəvi element sayılır. Doğru cavab variantımız B variantıdır. Və hətta ola bilər ki, digər variantlarda sizi çaşdıra bilərlər. Sual verir bizə. Sual vermir. Hətta şərtimizdə deyir ki, hidrogen oksigenlə reaksiyaya daxil olur. Olsun da, yəni daxil olur. Mən, yəni bu sual sizi çaşdırmasın ki, axı hidrogen daxil oldu, su əmələ gəldi. Yox. Reaksiyaya daxil olan hidrogenlə söhbət gedir. Amma bu da bəsit halda da elə deyil. Bu bəsitdir. Və yaxud da hidrogen reduksiya edicidir. Yenə də bəsitdir. İki həcm hidrogen, bir həcm oksigenlə guruldayıcı qaz əmələ gətirir. Bəli, bu yazdığımız reaksiya məhz onun bariz nümunəsidir və göstəricisidir. Yenə də burada hidrogen bəsit haldadır. Hidrogen nəyin tərkibinə daxildirsə, o zaman o, belə deyim, kimyəvi element kimi göstərilir. Sual 18. Hansı halda bəsit maddə haqqında söhbət gedir? Bu sual da yeni tipli sualdır. Bunu siz yazarsınız. Hansı sırada çox atomlu bəsit maddələr əmələ gətirən elementlər göstərilmişdir? Bunu da verirəm sizə tapşırıq olaraq. Yalnız qeyri-üzvi maddələrdən ibarət sıranı göstərin. 20-ci sual. Yaxşı, mən baxıram. Burada qeyri-üzvi maddələrə söhbət gedirsə, elə C6H6 benzol, mən görürəm ki, benzol artıq burada variantımızı körladı. Amma lakin B variantında bizim verilən göstərilənlərimizin hər biri qeyri-üzvi maddələrimizdir. Sual 21. Sual 21-də yalnız üzvi maddələrdən ibarət olan sıranı göstərin deyir. Mən baxıram bir-bir variantlarımıza. Misal üçün, burada artıq qeyri-üzvü maddə var. Baxıram, burada qeyri-üzvü maddə var. Burada var. Daha sonra burada var, dəm qazı var. Hətta bu da daxildir. Lakin Y variantında hər biri qeyri-üzvü maddə deyil, üzvü maddələrdir. Ona görə doğru cavab variantımız nədir? Y variantı. Hansı sırada bir atomu bəsit maddələr əmələ gətirən elementlər göstərilmişdir? Bu da eyni tipdə sualdır. Eyni cinsli qarışığı göstərin. Gəlin göstərək. Kürtlə su eyni cinsli olar sizcə? Xeyr, təbii ki, müxtəlif cinslidir. Natrium hidroksidlə su, bəli, bu eyni cinslidir. Dəmirlə qumun birləşməsi təbii ki, müxtəlif cinslidir. Benzinlə su müxtəlif cinslidir. Qumla xörək duzu müxtəlif cinslidir. 24-cü sualda eynidir. 25-ci suala baxaq. Bəsit maddələr verilmiş, duda, ozon, qrafit, oksigen, qırmızı fosfor bu maddələrin tərkibində neçə kimyəvi element daxildir? Baxın, ozonun kimyəvi tərkibinə nə daxildir? Baxın, ozonun kimyəvi formulu bu şəkildədir. Lakin bu nədən alınır? Oksigen allotropik şəkil dəyişməsidir. Qrafit nədir? Karbondan alınır. Oksigeni də görsətdik burada. Fosfor. Fosfor da bu şəkildə yazılır. Yəni, bu P hərfidir. Mən niyə belə yazdım? Bir dəqiqə. Aha. Burada neçə kimyəvi elementdən istifadə olunub? 3 kimyəvi elementdən istifadə olunub. Doğru cavab variantımız D variantıdır. Sual 26. Xörək duzu və çay qumu qarışığını bir-birindən necə ayırmaq olar?
İlk öncə mən deyirəm ki, xörək duzu varsa, fikirləşirəm ki, mən xörək duzu ilə qumu ən birinci suyla qarışdıraram ki, çünki xörək duzu ilə mən bilirəm axı ayrılması üsulları nədir. Mən bilirəm ki, suyla qarışdırsam, onu mən buxarlandırma ilə ayıraram. Baxın, necə edirik biz. Birinci su ilə qarışdırırıq, daha sonra süzürük, sonra da buxarlandırırıq. Suyla qarışdırdım, artıq bu qarışıq oldu. Mən süzürəm. Niyə? Çünki qumdan ayırıram da, elə deyil. Daha sonra yerdə qalan suyu buxarlandırıram. Niyə? Xörək duzunu alıram. D variantı bizim doğru cavab variantımızdır. Sual 27. Hansı ifadənin mənası yoxdur? Baxın, azot molekulu. Mənası varmı? Bəli, var. Niyə? Çünki baxın, azot molekulu. Bitti. Glukoza molekulu nədir? C6H12O6. Molekullar var da bunlar, nere deyil? Benzol molekulu, yaxşı. C6H6 var. Hava molekulu. Mən havanın molekulunu yaza bilmərəm. Axı, bilirsiniz niyə? Çünki havanın tərkibində o qədər qarışıq var. Ona görə onun molekulu yoxdur. Yaza bilmirəm onu. 28-ci sualda onun kimidir? 29-cu suala baxırıq. Müxtəlif cinsli qarışıq, emulsiya, həqiqi məhlul, bir cinsli qarışıq şəklində bizə belə bir şərt verilib. Natrium OH-un suda məhluluna uyğun olaraq biz ifadələri seçirik. Baxın, həqiqi məhluldur. Bəli, həqiqi məhluldur. Müxtəlif cinsli qarışıqdır. Xeyr, müxtəlif cinsli qarışıq deyil. Emulsiyadır. Emulsiyada deyil. Bir cinsli qarışıqdır. Bəli, bir cinsli qarışıqdır. Doğru cavab variantımız 1 və 4. D variantı bizim düzgün cavab variantımızdır. 30-cu sualda onun kimi demə, gəlin yenə də birlikdə bunu edək. Verilib bizə xlorid məhlulu, qarışığa uyğun ifadələri müəyyən etmək lazımdır. Edək də suspensiyadır, xeyr, suspensiya deyil. Müxtəlif cinsli qarışıqdır, xeyr. Həqiqi məhluldur, bəli. Bir cinsli qarışıqdır, bəli. 3-cü və 4-cü belə deyim, müddəalarımız uyğundur və E variantı bizim doğru cavab variantımızdır. Adi şəraitdə qaz halında 2 atomlu bəsit maddələr əmələ gətirən elementləri göstərin. Sual 31. Baxın, qaz halında olmalıdır. Flüor, helium. Helium qaz halındadır, amma flüor qaz halında deyil. Kükürt, hidrogen. Hidrogen qaz halındadır, amma kükürt deyil. Azot, xlor. Azotla xlor bizim doğru cavab variantımızdır. C variantı. Baxın, oksigenlə karbon. Oksigen, bəli, bizdə deməli, qaz halındadır, lakin karbon qaz halında deyil. Ona görə doğru cavab variantımız C variantıdır. 32-ci sualda onun kimidir? 33-cü sualda onun kimidir? 34-cü suala baxırıq. Müxtəlif cinsli qarışıqları göstərin, deyir bizə. Xörək duzu və su müxtəlif cinslidir? Xeyr. Kürt və su, bəli. Təbəşir və su, bəli. 2 və 4 bizim doğru cavab variantımız, variantımız A-dır. 35-ci sualda onun kimidir? 36-cı sualı göstərək. Qarışıqları göstərin, deyir. Şəkər, hava, benzin. Şəkər qarışıq deyil. Şəkərin tərkibi biz bilirik. Amma hava qarışıqdır, benzin də qarışıqdır. B variantı bizim düzgün cavab variantımızdır. Sual 37. Saf maddələri göstərin. 37-ci sualda baxırıq. Oksigen, benzin və sirkə turşusu. Oksigen saf maddədir. Benzin saf maddə deyil. Amma sirkə turşusu da saf maddədir. 1 və 3 bizim doğru cavab variantımızdır. Bəsit maddələri göstərin. Sual 38. Glukoza, dəmir, sink, natrium. Su, dəmir, şəkər, xörək duzu. Pirit, nişasta, sink, hidrogen, karbon qazı, kükürt, alüminium, fosfor. Lakin almaz, civə, oksigen və ozon bizim bəsit maddələrimizdir. Digər variantlarda bilirsiniz mi niyə? Çünki baxın, glukoza da C6H12O6, burada artıq bu mürəkkəb maddə oldu. Su, dəmir, su elə burada H2O şəklində mürəkkəb maddə olduğunu bildirdi. Nişastamız bildirdi, karbon qazımız burada bildirdi. Lakin almaz, civə, oksigen, ozon bizim olduqca bəsit maddələrimiz. Ona görə düzgün cavab variantımız Y variantıdır. Hansı elementlər sual 39 metallara aiddir? Baxırıq. Kükürt, kalium, bor. Bəsit metal deyil. Silisium, kalsium, kuprum, mis,
metal deyil, magnezyum, xrom, azot, nəhayətində baryon, berilyum və manqan bizim metallarımıza aiddir hər üçü də. Hansı elementlər qeyri metallara aiddir? Baxırıq, bor, silisyum, brom bizim qeyri metallarımızdır. Daha sonra 41-ci sual əslində çox asan sualdır. Yəni, niyə çünki etil spirtinə su qarışığını hansı sudan ayırmaq olar? Təbii ki, biz bilirik ki, etil spirtinə su necə qarışıqdır, eyni cinsli qarışıqdır, necə ayırmaq olar? Təbii ki, distillə sulu ilə. Sual 42. Xörək duzunun su ilə qarışığını necə ayırmaq olar? Hansı sudan ayırmaq olar? Təbii ki, xörək duzu ilə suyu biz buxarlandırma sulu ilə ayıra bilərdik. Və hətta kristallaşdırma ilə də ayıra bilərik. Saf maddəni göstərin. Dəniz suyu sizə saf maddədir? Xeyr. Hava saf maddədir? Xeyr. O qədər qarışıqlar var tərkibində. Ozon saf maddədir? Bəli, ozon saf maddədir. Təbii qaz da saf maddə deyil, polad da saf maddə deyil. Suda həll olan mayələri məhluldan hansı üsulla ayırmaq olar? Suda həll olan mayədən söhbət gedirsə, mən o zaman onu distillə sulu ilə ayıra bilərəm. Baxın, sizi çaşdırar deyərsiniz ki, misal üçün, kristallaşdırma ilə və yaxud da ki, çöktürmə ilə, süzmə ilə xeyr, suda həll olan mayələrdən söhbət gedir. Ən azından avtomatik yadınıza salırsınız ki, etil spirti ilə su suda həll olan mayədir də ona görə. Daha sonra baxırıq 45-ci suala, suda həll olan bərk maddəni məhluldan hansı üsulla ayırmaq olar? Təbii ki, buxarlandırma üsulu ilə ayırmaq olar. Eyni cinsli qarışıqda su və xörək tuzu, su və şəkər tuzunu ayırmaq ola bilər. Hansı element 8 atomlu bəsit maddə əmələ gətirir? Biz bilirik ki, bizim kükürdümüz, yəni S8 bizdə 8 atomlu bəsit maddə əmələ gətirir. Hansı element 3 atomlu bəsit maddə əmələ gətirir? Biz bilirik ki, misal üçün gəlin variantlara baxaq. Oksigen, fosfor, kükürd, azot, yod hansı əmələ gətirir? Oksigen əmələ gətirir. Çünki oksigenin allotropik şəkil dəyişməsi nədir? Elə burada yazmışıq. Nədir? Ozon. 48. Hansı element 4 atomlu bəsit maddə əmələ gətirir? Oksigen əmələ gətirə bilər. Xeyr, oksigen yalnız 3. Lakin fosfor əmələ gətirir. Baxın, bu şəkildə yazılır. 4. Aha. Saf maddəni göstərin, sual 49. Polad saf maddə deyil. Azot, bəli, azot saf maddədir. Mineral su saf maddə deyil. Dəniz suyu qarışıqdır, hava qarışıqdır. Sual 50. Qarışığı göstərin. Xlor, brom, çuğun, yod, dəmir, çuğun bizim qarışığımızdır. Hansı sırada yalnız qeyri metallar göstərilmişdir? Yalnız və yalnız bizim qeyri metallarımız, karbonumuz və fosforumuzdur ki, yalnız qeyri metallar burada göstərilmişdir. Sual 52. Mürəkkəb maddəni göstərin. Oksigen, su, fosfor, kükürd və qrafit. Təbii ki, mürəkkəb maddəmiz nə oldu? Su. Üzü maddəni göstərin. Sulfat turşusu. Sizcə üzü maddədir? Xeyr, üzü maddə deyil. Baxın, H2SO4 şəklində yazılır. Üzü maddə deyil. Saxaroza, bəli, bizim üzü maddəmizdir. Karbon 4 oksid üzü maddə deyil. Natrium klorid üzü maddə deyil. Kalium hidroksid üzü maddə deyil. Lakin saxaroza bizim üzü maddəmizdir. Qeyri-üzü maddəni göstərin. Göstərək, saxaroza. Sizcə üzvüdür, qeyri-üzvüdür? Təbii ki, üzvüdür. Sirkə turşusu. Qeyri-üzvüdür. Xeyr, üzvüdür. Daha sonra etil spirti, xeyr, üzvüdür. Glukoza üzvüdür, lakin natrium karbonat qeyri-üzvü maddədir. Natrium, baxın, CO3 şəklində yazılır. Su ilə müxtəlif cinsli qarışıq əmələ gətirir. Nə? Sual 55. Etil spirti müxtəlif cinsli qarışıq əmələ gətirə bilər? Xeyr. İkisi də bir-birinə qarışır. Kerosin, bəli. Kerosin müxtəlif cinsli qarışıq əmələ gətirir. Niyə? Kerosin bilirsiniz nədir? Ağ neft. Ona görə də müxtəlif cinsli qarışıq əmələ gətirir. Xörək tuzu əmələ gətirməz, şəkər əmələ gətirməz, sirkə turşusu müxtəlif cinsli əmələ gətirməz qarışıq. Lakin kerosin gətirər.